Salam əziz uşaqlar. Bildiyiniz kimi fiziki tərbiyə dərsini 1-ci sinifdən 11-ci sinifə qədər tədris olunur və bugünkü bizim dərsimiz həm qızlara, həm oğlanlara aid olacaq. İlk növbədə yuxarı ətraf və aşağı ətraf hərəkətləri olacaq. 1-ci yuxarı ətraf hərəkətləri. Əllər beldə, ayaqlar çiyin bərabərində, boynun dairəvi hərəkəti. Bunu da xatırladım ki, hər bir hərəkət 8 saydan ibarət olacaq. Hərəkətə başladıq. Əks tərəfə. Növbəti hərəkətimiz qolların dairəvi hərəkəti olacaq. İlk növbədə hərəkətin çıxış vəziyyəti, ayaqlar çiyin bərabərində, əllər belə. Hərəkətə başladıq. Əks tərəfə. Növbəti hərəkətimiz qollar qabağda, qollar açılır və birləşdirilir. Hərəkətin çıxış vəziyyəti, əllər belə. Hərəkətə başladıq. Növbəti hərəkətimiz əllər sinə qarşısında, sağa və sola dönmələri. Hərəkətə başladıq. Keçir aşağı ətraf hərəkətlərinə, əllər belində, belin dairəvi hərəkəti. Hərəkətə başladıq. Qollar aralı, ayaqlar çiyin bərabərindən aralı, sağ əli çatdırırıq sol ayağa, sol əli çatdırırıq sağ ayağa. Hərəkət 8 saydan ibarət olacaq. Hərəkətə başladıq. Növbəti hərəkətimiz oturaraq qollar irəli, qalxanda hərəkət əllər beldə. Hərəkətin çıxış vəziyyəti əllər beldə. Hərəkətə başladıq. Növbəti hərəkət uzanaraq uzanmış vəziyyətdə olacaq, ayaqların dairəvi hərəkəti. Dirsəkləri qoyuruq yerə, ayağımızı qaldırır və dairəvi hərəkət. 4 sağa və 4 sol tərəfə. Növbəti hərəkətimiz ayaqların açılıb bükülməsi. Növbəti hərəkətimiz uşaqların ən çox sevimli hərəkəti, velosiped hərəkəti. Növbəti hərəkətimiz qolları yana apararaq
ayaqların qayçıvari hərəkəti. Başladıq. Növbəti hərəkətimiz ayaqlarımızı yana ataraq qolların birləşməsi. Hərəkətə başladıq. Bununla əziz uşaqlar, dərsimiz sona yetdi. Evdə qalın, sağlam olun, idmandan qalmayın.